Mədəniyyətin dövlətlərdən birində, hava ki, mədəniyyətin bir çox ünsürləri orada formalaşıb. Mədəniyyətin, necə deyə bilərik, beşi, sivilizasiyasıdır, təbii ki. Biz qədim tarix, dünya tarixində həmişə bunu xüsusi keçirdik. Misirdən söhbət gelir. Qədim Misir yox, müasir Misirdə bazarlara bu dəfə şayiqdir. Şayiq bir hal alındı. Şayiq gəzir Misiri. Hər yeri gəzirlər. Suyun altında olub, havada olub. Quruda olub, safari də olub. Safari də oldu, tamamilə doğrudur və indi də gedib bazara çıxıb, Misir bazarında. Görürsən, orada axşam bazarı prinsipi var. Bilmirəm, axşam bazarı. Mən də olanda gündüz gəlmişdim. Axşam bazarı ancaq bizdədir. Onların əsas küçəsi var, Nama Bey, həmin o küçədə. Belə kapalı çarşı deyirlər, səhv etməmizə, bağlı bazardır. Yeri gəmişkən, çoxlu çeşiddə müxtəlif məhsullar var. İndi Şayiq Doranı gəzib, Şayiqin təəssüratlarını edəyim, maraqlıdır. Sən də olmuşsan, o da olub, mən olmamışam və mənim ki, olmayanlar üçün bu sujət maraqlıdır. Bəli. Şərməl Şeyxə gələn turistlərin ən çox ziyarət etdiyi məkanlardan biri də mərkəzdə yerləşən, xüsusilə alışveriş mərkəzidir. Bax, bu alışveriş mərkəzində kiçik hədiyələr, müxtəlif sənətkarlıq nümunələri, eyni zamanda bir sıra geyim brendlərinin mağazaları yerləşir. Ürəyiniz alışveriş istəyirsə, Şərməl Şeyxdə yeganə məkan, alışveriş edə biləcəyiniz məkan, bax, gördüyünüz bu məkandır. Şarm el-Şeyx'da gəzintimizi şəhər mərkəzində davam etdirmək qərarına gəldik. Onu da qeyd edim ki, bu şəhərə gəlsəz özünüzü çox rahat hiss edəcəksiniz. Burada turistlərin təhlükəsizliyi yüksək səviyyədə təşkil edilib. Şəhərin ticarət mərkəzləri, bazarları, insanların sıx olduğu meydanlar, otellərin yaxınlığı və digər yerlərdə ictimai asayişə nəzarət edən çoxlu sayda polis postları var. Bu səbəbdən şəhər turistlər üçün ən təhlükəsiz yerlərdən biri sayılır. Şərm el-Şeyx'da özünə məxsus spesifik qoxusu olan ətirlər hazırlanır və burada çox böyük ətir mağazaları var və bunların ətirləri də xüsusi qoxuya malik olur və biz bugün bunu sınaqdan keçirəcəyik burada. Şəhər mərkəzində yerləşən bu böyük bazar gecə-gündüz qonaqların ziyarətinə açıqdır. Burada ölkənin mədəniyyətini əks etdirən müxtəlif əl işləri, sənətkarlıq nümunələri, suvenirlər və geyim mağazaları var. Hörmətli izləyicilər, xüsusilə Misirin cənubunda yaşayan Misirlilər adətən bu geyimlərdən istifadə edirlər. Bu geyimlər də ondan ötürüdür ki, xüsusilə günəş şüalarını geri qaytarır və insanı bir qədər sərin saxlayır. Biz bilirik ki, buralar çox isti olur. İsti olduğu üçün də insanlar, buralı insanlar məhz özlərini bu geyimlərlə günəş şüalarından, günəşin sərt şüalarından qoruyurlar. Alışveriş zamanı diqqətli olmaq lazımdır. Satıcılar müştəri cəlb etmək üçün sizi gülər üzlə qarşılayıb, daha sonra məhsulunu baha qiymətə satmağa çalışacaq. Hər alışverişdə endirim etməyi təklif etsəz, onlar buna asanlıqla razılaşacaq. Satıcılar ünsiyyət zamanı ərəb, rus və ingilis dillərində danışır. Məsləhətdir ki, alışverişə axşam saatlarında çıxasınız. Bu saatlarda hava sərin olmaqla yanaşı, mağazalarda xüsusi endirimlər də olur.